Salamlar. Yani şagirdlerimden birinin mənə ünvanladığı belə bir məsələnin həllini sizlərlə birlikdə araşdıraq. Nə deyir? Poliqramın tərəflərindən biri 4, digəri 6 cm-dir. İti bucağı 60 dərəcədir və iti bucağın tənbölənləri arasındakı məsafə soruşulur. Bir tənbölən olsun bu, digər tənbölən bu. Yaxşı, A-dır, B-dir. C-dir, D-dir, bura K olsun, M olsun. Əgər 60 dərəcə verilibsə bucaq, yəni 30-30 ayrılır. Eyni qaydada bu da 30-dur, 30-dur. Və bucaq B-K-A bərabərdir. Elə bucaq K-A-M. Yəni bu ikisi, gələmi izləsəz, bu ikisi daxili çarpaz bucaqlar olduğundan, yəni 30 dərəcədir. Onda belə çıxır ki, növü, diqqət etdirin bu sarı üç bucağında, sarı üç bucaqların hər ikisi növ bərabər yanlı üç bucaqlardır. BK 4-dür, KC. Onda olacaq 2, çünki ümumi məsafə 6-dırsa, 6-dan 4-ün çıxırır. 2, arada olan, diqqət etdirin, baxın bu yaşıl poliqramdır, qarşı tərəfləri bir-birinə bərabərdir. Bizdən tənbölənlər arasındakı məsafə soruşulur. Belə bir perpendikulyar çəksəm, baxın, işləyirik bu ştrixlədiyim üç bucaq üzərində. Bizdən tələb olunan M, M məsafəsidir. Bərabərdir. AM bölünsün 2. AM 2 idi, 2-yə də böldükdə cavabımız 1-dir. Bu qədər sadə.